Neyse nömrəli yataqxanaydı. Bura nə qaranlıqdır. 5 nömrəli Sumqayıt şəhərində yerləşən 5 nömrəli yataqxana. Bir daha da hamını buradan salamlayıram. Bayramınızla mübarək olsun. Burada bir dənə birinci qrup əlil var. Zəngilanla məcburi köçür. Onun evinin qonaq gəlmişik. Yerə kraska vuruqlar. Bəli dur. Yerə kraska vuruqlar. Biraz ehtiyat dolu. İndi o aləmi tapaq. Ha, deməli, əziz dostlar, burada hal-hazırda. Bura nə gedir bu yataqxana? Sumqayıt şəhər 5 nömrəli yataqxana. 15-ci məhəllə 5 nömrəli yataqxana. Maşallah. Köhnə Ximzavodun yataqxanası. Ha, burada gördüyünüz kimi bu otaqda, bu qardaşımızın adı nətərsən? Tofiq. Adı Tofiqdir. Qubatdansan Tofiq. Yaxşı, özün nətər istəyirsən? Yaxşıyım, çağ apres olmuşum da. Ha, qolundan apres oldu. Niyə də buna yıxılıq oldu? Ha, suduq olanda yıxılıb. Su, epilepsiya xəstəsidir. Birinci qrup əlidir. Evdədir. Özü də oturur evdə. Çölə də buramır. Tez-tez olur epilepsiya xəstəliyi. Ha? Bu çeynidə iflic olur. Hansı rayondansan? Qubatlıdan. Qubatlının arasından. Qubatlının Qayalı kəndindən. Qayalı kəndindən. Nə kömək istəyirsən bu qardaşım? Bu kömək istəyirəm ki, birinci qrupdan otaqda. İnşallah olacaq. O da olacaq. 26 ildir balamın yaşı 26. Burada neçə nəfər yalısınız bu otaqda? Burada 6 nəfər. 6 nəfər neçə kvadrat? 18 kvadrat olar da bura. 18 hə də bizimki, mənim evim kimi. Da 18 kvadrat. Deyə bu qardaşımız da birinci qrup bəldi. Ailə qrupu idi. Yox. Qurban Qubatlının xatırlayır. Neçə yaşı var? 94. Burdan adam olur. Hə, Allah ki, şey, yoldaşınız durmur. Yoxsa rəhmət eləyir. Hə, Allah canına sağ olsun. Günü 7-8 manat. Bax burdan ağar, bax burada sizin palqonunuz ha. Hə, qoy tanış eləyək də sizin palqon. Yeməkləri burada hazırlayırsınız. Hə, yeməkləri. Bura nədir? Burada da qabları yuyursunuz, elə? Burada qabları yumaq, nə bilim, ubalı kimdir? Burada xala kukuna kimi də bura. Mənim də bizə də belə. Bilir, yemən həmişə hər şeyi. Bilməyənləri görsədir ki, qoy görsünlər. Bizim durumumuzu görsünlər. Başımıza bu malicə olunur hal-hazırda. Malicə olunur. Malicə ağzına dərman düşən kimi epilepsiya olur. Sudur olur. Dərmanları bahalıdır, ucuzdur. Bahalı da var. Dövlətimiz tərəfindən dərman. Dövlətimiz tərəfindən kömək eləyir, amma sistemimiz adı yox. Sistemə nə sistem lazım olur buna? Bunu maqnezium adı özüm alıram. Renalium da özüm alıram. Sonra başqa sistemdir, rengil deyil, nə deyil. Resept var səndə? Reseptin verərsən, reseptin... İpiklizləri gətirmişsin. Yo, yo, resept, buna nə lazım olur? Reseptin bizə, resept. Dərmanları təmin eləyək, dərmanlar. Bərfada yatıb, var təyilə. Hansı bərfada yatıb? Bərfada yatıb, 6 aydan bir bərfada yatıb. Yatıb, hə? Afil eləndə bərfada yatmaq. Səhiyyə Nazirliyinin ərzə yazmışsa, bunu sisteminə bağlı, nəsə kömək eləyəsən. Məcburi köçkünlərə. Amma həkimdə görsən, orada fayda doktor var, elə o da qovatlıdandır. Allah sağını sağ eləsin. Görsən, bir də o dərmanlıdır. Qubatlı İzra hakimiyyətinin başı, Malik müəllim. Allah sağını, Allah... Bak gözüm, mən demədim ki. Mən demədim ki. Bak. Bu məcburi köçkün deyil. Dedim Malik müəllim söz deməsiydim ağzımı saxladı dedi Allah dəyməz. Dövlətdə sədaqətli məmurdur da. Elə də Allah köməkləri olsun. Mənim hər bayramda 50 manat. Allah köməyi olsun. Boğlanam. Hə boğlanam. Amma elə nə deyirik ki baş əyirik qarşınızda. Var olun. Bəli. Var olun. Mən əyirəm siz yox. Siz əməyə icazə vermirik. Mən əyirəm onların qarşısında. Belə deyim. Allah canlarını sağ eləsin. Nəsil kökü var. Nəsil kök var. Nəsil kök var. Allah Nərminə xanımın canını sağ eləsin. Onun o cürə bacısı var, onun o cürə də qardaşı var. Nəsə, Allah köməyiniz olsun. Bir də deyilən ünvanlı. 15-ci məhəllə, Sumqayıt şəhərində. 5 nömrəli yataqxana. 5 nömrəli yataqxana. Qapı 21. 21. 3-cü mərtəbədə yoxsa 2-ci mərtəbədə? 2-ci mərtəbədə. Burada neçədən birinci qrup əlil var? Burada 3 dənə, 4 dənə. 4 dənə qrup birinci qrup əli var. İndi biz belə eləyək də, çalışaq ki, bu birinci qrup əliləri buradan kömək eləyək, götürək. Yavaş-yavaş da. Onkoloji xəstə var, var. O uşağı çölə bağlı bıraxmırlar. Yaxın ki, buradakı qonşularda hamısı görür. Bəli, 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 mən bir yerə. Köməkli yerə siz çıxarda, siz çıxarda ki, siz rahat bunların xəstəlindən. Bayram, bir dənə zəhmət olmasa, balqondan həyəti çək, kanalizasiyaya daşıb, yəni bu uşağı nətər bıraxsın sonra. Bildim, yəni əqli çək. Gəlin, belə eləyək, onu bildim. Mənim üçün tutdular da mən nə deyirəm. Bunun qardaşımızın adı bir də dinlədi. Nəzərov Tofiq Canpolad. Qubatlı rayonu. Qubatlı rayonu Qayalı kənd. Qayalı kənd. İnşallah, inşallah gedəcək, səni aparacaq Qubatlının Qayalı kənd. İnşallah. Tezdir. İnşallah. Az qal. İnşallah. Biraz səbrimiz tükənibdir. İnşallah ümidimiz amma tükənməyib var. Ümidimiz cənab prezident deyir ki, ümid edirik ki, tezliklə məsələlər olunacaq. Bəli, bizim də dövlətimiz günü-gündən inkişaf edir. Allah sizləri var eləsin. Və Malik müəllimə də buradan bir daha da təşəkkür edirik ki, Qubatlı rayonu sakininə bax belə dəstək. Bu evdə. Allah sizləri var eləsin. Reseptin verərsən bizə, mən nə lazımsa sizə dəstək edəcəm. Dərman
müraciət o 4 dənə burada əlillərin adından da bir dənə müraciət hazırlayarıq. Köçürmə ilə bağlı qaçqınlar komitəsinə ki, xəstələri götürsünlər. Deyirəm, biraz tez köçürsün. İnşallah. Sözüm var, bayramın da mübarək olsun. Sən də bizim ölkəmizin batsın bayramını təbrik elə. Təbrik eləyirəm. Hamısın, başçımızı, prezidentimizi, Malik müəllimə, qurban olum. Hamısına ürəyim qurban. Mənim bu xəstə balam həmişə hürmətini saxlayıblar. İndi də sizin köməyinizlə hürmətini saxlasınlar. Qurdar yerdə köçsünlər. İnşallah. Qaçqın və məcburi köçkünlərin işləyəcək. Dövlət komitəsinə də müraciət edirik. Dövlət komitəsinə belə ki, müraciət edirəm. Can sağlığı, uzun ömür, ailə saadəti, xoşbəxtlik. Allah bu qara dumanı başımızın üstünə götürsün. İnşallah. Var ol, inşallah köməkliyə edəcək. Allah Azərbaycanımıza dəyməsin. Sizin kimi oğlanlara dəyməsin. Var ol, anam, var ol. Bizim ağır durumda olan məcburi köçkünləri mən sənin oğlunla. Aydın oldu, bu qardaşınla qardaşıyam. Var ol, sağ ol.